test var Burada yoldaşlar, bakın e, her hansı bir duzun üzerine öz turşusunu gelmek veya esas gelmek. Bu zaman reaksiyon ne diyebilir? Mesela numune nümune üzerinde işleyelim. Birinci sade bir numune üzerinde işleyelim. Mesela natrium karbonat. Natrium karbonat normal duzdur. Ve bunun üzerine ben turşu gelmek istiyorum. Mesela H2O, CO2, məhul veya e, hidrogen h 2 co 2 birbaşa yazılmıyor. Deməli yoxsa yəni şey bunu belə də yaza bilərlər. de, köp də 2 də yaza bilərlər. Nə fərqi yoxdur İndi burada baxıram ki, mən bir duzun üzərinə, bax bir duzun üzərinə turşu gəlmişəm. O zaman avtomatik olaraq burada gözlədiyim reaksiya, burada gözlədiyim reaksiya nədir? Bu turşu turş, daha doğrusu da turşu gəlmişəm avtomatik olaraq. Burada turş duz yaranmalıdır. Yəni həmin bu duz normal duz, bax normal duz. Normal duzun üzərinə turşusunu gəlmişəmsə, artıq burada turşuluq artmalıdır. Yəni bu turş duzuna çevrilməlidir. Təbii ki, təbii ki. Burada şərt məsələsi nədir? Varssa Baxın varsa. Yəni yox yerdən yaratmır da özümüzdən. Ovka çıxartmayacaq. Natrium ki CO3-ün üzərinə HCl gəlirəm. Bu natrium ki CO3, yəni natrium karbonatın turş duzu varmı? Var. Natrium hidrokarbonatı var. Əgər varsa, o zaman onun üzərinə turşlu gələndə natrium hidrokarbonata çevriləcək. Natrium hidrokarbonatə çevriləcək. Okay. O Biraz buna çevrildi indi. Vayda, i̇ndi məsələ nədir? Bileyim. Natrium bikarbonatı yazdıq tutaq ki. Natrium bikarbonatın üzərinə deyirəm ki, bir dənə gəlirəm H2CO3. Baxıram ki, natrium bikarbonatın bundan növbəti, bəli, bundan növbəti yenə turşuduzu varmı? Yoxdur artıq. Yəni natrium H2CO3 diye bir formula olurmu? Olmur. Bunun daha da turşuduzu varmı? Yoxdur artıq. O zaman deyirik ki, varsa bu reaksiyə gedir də, yəni bu turşuduzdur turşluq üzərinə bir dənə turşluq gələndə daha da növbəti bir turşluq alınmalıdır. Yəni turşuluğu daha da çox. Baxıramcı burda. Mümkün deyilardı. O zaman bu reaksiya getməzardı. Burası getməzardı. İndi bəs bunun geri dönüş forması var. Natrium H2SO3-ü mən geriyə qaytarıb natrium ki CO3 almaq istəyirəm. Əgər bir turş duzu, əgər bir turş duzu geriye kaytarıp, natrium 2-3 yani normal düz almak isterim ise, bu zamanda turşu yok, eksini, kalavisini gelirim. Natrium muhaşik gelirim. Kalavisini gelirim. Şimdi, bu biraz mesela bir tık sade formasıdır da, şimdi bunun bir başka formasına da bakalım. Hazır ki, en çok karşımıza çıkanlardan biri fosfatla olan. Fosfatla olan. Bir tane fosfatla olanı da bakar. Demeli natrium 3 PO4. Natrium 3 PO4 bunun üzerine gelirim özünün turşusunu. H3PO4. Baxıram ki, natrium fosfatın turş tuzu var mı Var. Natrium 2 HPO4. Bunun turş tuzu var idi. O zaman üzerine turşu geldiğim zaman avtomatik olarak şartım oldu ki varsa yani varsa yok yerden yok. varsa bunun növbə tuşuna çevrilir. Natrium karşpö4 bunun turşudur. O zaman avtomatik olaraq tuş düzünə çevrildi. Baxıram ki, de, deyirəm bunun üzərinə bəs yoldaşlar gələ bilərəmmi? Fikirləşirəm tez. Bunun üzərinə H3PO4 gəlsəm, burdan nə ala bilərəm? Natrium, natrium bə, natrium ala. H2PO4. Natrium H2PO4. Deməli gələ bilərəm. Baxın, burada dirəyin yoxdur. Bunun üzərinə turşu gəlib bir dənə turşuluq aldım necə görürsünüz? Tamam. Bunun üzerine turşu gelebilir mi diyen de. ki bunun növbəti turşusu. Yani bundan da daha çok turşu daha doğrusu. Bundan da daha turşu. Duz var mı? Bu bir düğündü, bu ise iki düğündü. Yani dihidro daha da turşu forması ya yani bunun. O zaman daha da turşuzu olduğuna göre aklımda olarak bunun üzerine turşu gelebilir mi işte deme. Yine deyirəm ki, natrium H2PO4'ün üzerine de bir tane turşu gelmeyi istiyorum. Ama artık natrium H3PO4 diye bir şey olmuyor. Varsa gelirdik. Yoksa o zaman gelmedik. O zaman demeli sonuncu hisse bu reaksi artık gitmir. İndi, indi. Natrium H2PO4 turş düzdür. Turş düzü neyi tanıştırmak için? Gelevi gelme yolu. O zaman natrium H2PO4'ün üzerine natrium OH gelip geriye kayda bilirim. Natrium H2PO4'de. Natrium HPO4-ün üzərinə, Natrium HPO4-ün üzərinə. Yenə qələvisini gəlib, içində çünki digən var bunun. Yenədə natrium OH gəlib, natrium üçpədə çevirə bilərəm. Natrium üçPO4-ün üzərinə artıq NaOH gələ bilmərəm. Çünki burada maksimum turşuluğu artıq yemişi yamsını bitirmişdi, digən qalmıyor artıq. Digən yoxdusa ya bu natrium OH-la reaksiya getməzardı. Deməli, natrium üçPO4 normal duzdur. Durduq gəldik, növbəti duzda çevrildi. Bunun üzərinə turşu gəlməyə olar mı deyəndə baxıram. Növbətə turşuduz varsa, daha da dihidro falan forması varsa, ona çevrilir. Bunun da üzərinə soruşdularsa, bəli, H3PO4 bu artıq HPO4-dən getməz. Cəriyə qaydanda natrium fosfatın içində hiriciyənlər var idi ya. Neytrallaşmaq üçün o öz hiriciyənləri ilə, yəni OH-larla neytrallaşıb cəriyə qaydırıb avtomatik olaraq. Hidroya Hidronun düzəlinə yenə natrium ionları girməyə olar. Yenə də neytrallaşıb normal duzə. Normal duzda artıq deməli qələvin əksi girməz. Deməli baxın normal duz, normal duz. Artıq normaldır. Yəni bu qələvi ilə girib neytrallaşmağa ehtiyac yoxdur. Turşu ilə girib turşluz yarada bilər. Maksimum turşuluğu olan duz yisə artıq. Turşu ilə əksi girməz. Yəni birdən soruşdur sualların içərisində bu formada qoyurlar.